Son günlər Şabran rayonunda koronavirusla mübarizə tədbirləri daha da gücləndirilib. Məqsəd yoluxma sayını minimuma indirmək və əvvəlki adi həyata qayıtmaqdır. Payız fəslində respirator xəstəliklərin inkişafı nəzərə alınaraq, virusun yayılmasına qarşı profilaktik tədbirlər rayonun bütün ərazilərində, əsasən də qapalı məkanlarda daha geniş aparılır. Bu məqsədlə mobil qruplar yaradılıb. Rayon sakinləri yoluxma hallarına qarşı mübarizə aparmaqla, həm də döyüş bölgəsindəki hərbiçilərimizin sağlamlığını qorumağın vacib olduğunu bildirirlər. Müştəri və bizim öz satıcılarımız daxil olmaq şərtilə hamı maskadan istifadə edir və maskasız müştəri içəri daxil buraxmırıq. Yəni mütəmadi şəkildə bütün koronavirusunlar var, qayda-qanuna riayət olunur. Yəni. Ermənilərlə soldatlarımız vuruşur. Allah soldatlarımıza, əskərlərimizə can salıb etsin, başda prezidentimizə can salıb etsin. Biz də bütün Azərbaycan xalqı koronavirusdan özün qorumalıdır. Azərbaycan xalqından ancaq istədiyim odur ki, koronavirusu qorusunlar, maska taxsınlar, əlcək taxsınlar, özlərini qorusunlar. Rayonda məsuliyyətli olub özünü virustan qoruyan insanlara rast gəlinsə də, təəssüflər olsun ki, tətbiq olunan qaydalara riayət etməyənlər də olur. Qaydalar pozan şəxslər barəsində Azərbaycan Respublikasının İnzibati Xətalar Məcəlləsinin müvafiq maddələrinə uyğun olaraq cərimələr tətbiq olunur. Eləcə də rayon ərazisində ev şəraitində koronavirus xəstəliyindən müalicə alan vətəndaşlarımız tərəfimizdən mütəmadi olaraq nəzarətimizdə saxlanılır. Görülən işlər sırasında dezinfeksiya tədbirləri də var. Vaxtaşırı şəhərin bütün küçə və prospektləri, o cümlədən yaşayış binalarının blokları kimyəvi məhlullarla dezinfeksiya olunur.